你看着吃饭。Sabahınız hayır olsun kızlar. Evimin bu halını sizlere səhər tezdenən göstereyim. Çünkü birazdan usta gelecek. Dünən yarımçıq kalmış bu mebeli bugünləri tamamlayacak. Dünənlerde çekebilmedim. Deməli, əslində bu mebel dünənləri tamamlanmalıydı. Lakin işçilerin məsuliyyətsizliyi ucbatından yarımçıq kaldı bizim işimiz. Çünkü bir çox şeyleri koymamışdılar. Yani ayakların yarısı, daha sonra aksesuarlar var idi, ruçkalar, onlar koyulmamışdı. Neyse ki, indi birazdan usta gələcək, bu mebelleri düzeltecek ve ondan sonra gerek mən bunların tozunu alım, o atağın da tozunu alım. Sonra da bir-bir patalarımızı yerleştirerek. Mervan'ın bir yerde, hə? Mamaya kömək eləyəcəksən? Hə, nə deyəsiydim sonra? Əgər alınsa, çox istərdim ki, videoda çekeyim, paltaları necə dolaba yerleştiririk. Neyse ki, indi hələlik evi biraz təmizlədim, tozunu aldım. Çünkü dönənler istərsiniz karopkalardan, bunlar taxtalardan çıxan tozlar var idi. Stolu usta ortalığa çekmişti, bunun üstünde iş görürdü. Təmizləmişəm deyə istəyirəm yerine koyum. Demek olar ki, çok az iş kalıp, yani bunların üstü bağlanacak. Ona göre de ortalık istemiyorum böyle kalsın, ürəyim sıxılır. Həh, belə biraz başlayayım, bunları yer be yer eləyim. Daha sonra səhər yeməyini yiyəcəm. Dünəndən qalan qablar var idi. Bunları da yudum. Demək olar ki, evdə elə bir iş də yoxdur. Pərdələr yolub. İndi bir dənə bunları çırpacağım. Çünki dünəndən qalıb burada toz yəqin ki olub. Və... Sən indi ora qoyacaqsan, düşər onun içinə. Onu çıxartmaq olmaz, onu qalar orada. Nər baba, el eləyəcəksən qırılacaq, son qalacaq. Yazıq canım, 4 ildir mebel sizə. Ay, dedim. Bizim el işib. Haradadır Nerva taxta? Bak bu kandarı. Yok yok taxtan. Belki buradadır. De buradadır. Hə. Mən koymamışam. Mən koymuşam. Hə, mən koymuşam. Bak. Bu yüzünde biraz sen şey bilir. Uzurlu. Bu yüzünde böyle şeyler var. Ha, bunu istedim. Çek video. Çok istiyordum deyim ki mebel işi tamamlandı, her şey hazır oldu. Lakin əfsuslar olsun ki deyə bilmirəm. Çünkü bazı xırda işler de kaldı. Latskoy, yani fabrikin bıraktığı belə olur. Mən isə bununla əvəz eləmək istəyirəm. Bundan əlavə var idi. Bunun üzərində yoxladı. Çox gözəl görsən. Neyse ki, bu qapağı düzələcək. Tumbuçkaların üstü səhv quraşdırılıb. O da ustalıq deyil. Ona görə nəsə deyir, səhv qoyulub. Yəni, bu tərəfdə olmalıdır. Bunlar
əslində olmamalıdır. Yəni zavodskoy, fabriçni malda bu, bunlar yoxdur. Bunlar tək sadədir. Mən isə bunları əlavə vurdurdum. Güzgünü də sizlərə deyim. Deməli bu güzgü əslində baxın görürsüz bu hissəsi belə yumada kəsilir və bu yəni baş ayağıdır indi hal-hazırda yuxarıda olmalıydı. Yəni belə bir formada, lakin mənim elə xoşuma gəlmir. Düz formasında istədim olsun. Usta da dedi ki, bunu belə çevirə bilərik. Belə də görsən mən də düşünürəm. Nəsə əslində istəyərdim ki, bu güzgünü çıxarım, bunları çıxarım. Bu qəşəng belə güzgü qoydurum bura. Amma bilmirəm, belə də əslində pis də qalmadı. Nəsə gözümə xoş görsəndə amma baxarıq, onu bir müddət sonra fikirləşərəm. A, bir də bunun ayaqları. Ayaqlarını da bəyənmədim, çünki belə taxtasının rəngi başqaydı. İndi mən də tapşırdım ki, bu rəngdə istəyirəm taxta, ayaqları bu rəngdə olsun. Burada da burada da belə polkalar var. İndi də mən başlayayım buraları yerbəyer etməyə. O qədər də yorğunum. Ayağımın altına baxın çirkin. Halbuki dünən də təmizləmişəm evi. Usta gəlməmişdən öncə də təmizləmişdim evi. Biraz təzədən iş görüldü. Ona görə ev belə toz bastı evi.